Xoş gördük. Növbəti evimiz Xırdalan şəhərində Ağ Park istiqamətində. Hazırda həyətini görürsünüz, kombisi. Bax, hazır qutusuna kimi yığılıqlar. Zirzəmi də qupquru. Gəlin keçək evin iç təqdimatı ilə tanış olaq. Hardasa 5 daş kürsülüdür. Evdə qalacaq kombisi və mətbəx mebeli. Hazırda qonaq otağını görürsünüz. Kifayət qədər normal, geniş qonaq otağı var. Sənədə gəlincə Xırdalanda ətraf evlər kimi qaz, su, işıq, sərqazlar addan da asan kanalda keçir. Bir də ki, kadastr peyklə çəkilir. Bir də ünvanlara işıq verilir. Yataq otağını gördünüz. Bax, burada mətbəx qiymət də bax, belə bir səliqəli ev üçün 70 min manat təklif olunur. Əlavə suallar üçün zəng edin, kanala abunə olun, bildirişləri açın. İzlədiyiniz üçün təşəkkürlər.